Bugünkü mövzu cəmi 20 il əvvəl parçalanıb dağılmış bir tərkibinə daxil olduğumuz imperiyanın təhsil siyasəti, təhsil problematikası haqqındadır. Doğrusu mənə təəccüblü gəldi. Facebook səhifələrində, sosial şəbəkələrdə, müxtəlif yerlərdə görəndə ki, gənclərdə nəinki buna hərdən maraq var, hətta bəzən coşqu da var və mifləşdirmə də var, əfsanələşdirmə var. Görünür təbiidir. Mənim üçün bu təbii olmadığı kimi, yalnız burada mənim üçün sual yoxdur, amma gənclik üçün sual olmadı. Doğrudan da maraqlıdır ki, ötüb keçmiş zaman çox zaman mifləşdirilir, əfsanələşdirilir. Özü də əfsanəyə layiq bir zaman idi. Yəni, hər halda SSRİ adlı dövlət bəşəriyyət tarixində çox möhtəşəm bir eksperiment kimi daxil olub. İndiyə kimi bu eksperimentin nəticələri araşdırılır, tarixi nöqtəyi nəzərdən, kulturoloji nöqtəyi nəzərdən, müxtəlif sosial mühəndislik nöqtəyi nəzərindən və mənə gəlir ki, bir qədər bu keçmişə Sovet İttifaqının yaranması zamanından sonuna qədər zamanımızın imkanı daxilində diskurs etsək pis olmaz. Sovet İttifaqı bilirsiniz ki, 22-ci ildə yaradılıb. 17-ci ildə Rusiyada, Rus imperiyasında əvvəl fevral burjua inqilabı baş verdi. Sonra isə oktyabr çevrilişi baş verdi. Hər ikisi sosialist inqilabı kimi yəni, tarixə düşüb və 22-ci ildə nəhayətdə bu dövlət yaradıldı. Dövlət yaradılan kimi ən vacib sferalardan biri olan təhsil islahatına başlandı. Rus imperiyasında təhsilin çoxlu problemləri var idi. Bu haqda danışmağa zaman olmayacaq. İlk öncə qeyd edim ki, Sovet İttifaqının tarixi yek cins deyil. Məsələn, başqa totalitar imperiyalar var. Məsələn də, Nasional Sosializm 3-cü reyh, Hitlerin yaratdığı dövlət, Nasional Sosializm Partiyasının yaratdığı, o yek cinsdir, məsələn, təxmini 12 il ərzində demək olar ki, o dövlətin ideologiyası yarandığı kimi qaldı, dağılana kimi eyni qaldı. Yəni, böyük hadisələr baş verdi, amma onun daxili böyük mənada siyasətinin göstəricisi olmadı. SSRİ-də isə 4, hətta 5 böyük periodu qeyd edə bilərik. Birinci period 22-ci ildə yarandığı dövrdən 36-cı ilə qədər bu cəmiyyət inqilabçı, devrimçi bir toplumu, kommunanı xatırladı. Bu dövr SSRİ-nin dünyada demək olar ki, ən mütərəqqi islahatlara imza attığını qeyd eləmək olar. Və bu islahatların bütün dünyada böyük zəlzələ effekti baş verdi. Bunun ən başlıcası nə idi? Bəşər tarixində ilk dəfə böyük xalq kütlələrinin təhsilinə imkan yaradıldı. Kütləvi təhsil problemini həll etməyə başladılar Sovetlər. Buna qədər Çar Rusiyası dövründə, ondan əvvəlki orta əsrdə təhsildən söhbət gedə bilməzdi. Yazıb oxumaq çox böyük bir ənam idi və bu yuxarı dairələrə, əyanlara və belə hakim dairələrə aid. Sovetlər isə əksinə aşağı kütlələrin böyük şluzlarını açdılar və böyük təhsil imkanı yaradıldı ilk dəfə bəşər tarixində və doğrudan da böyük xalq kütlələri yazıb oxumağa cəlb edildilər. Bu böyük bir nailiyyət idi. Sizə deyim ki, bu nailiyyət, bu eksperimentdən sonra başqa ölkələr də istifadə etdi. Məsələn, cənubdakı qonşumuz var, İran İslam Respublikası. Oradan da məhz bu eksperimentin davamı kimi 80-ci illərdə, 79-cu ildə İslam inqilabından sonra geniş kütlələrə, bilirsiniz də orada hierarxik cəmiyyət mövcudu idi, şah hakimiyyəti, əyanlar, ali təbəqə, rəiyyət. İslam inqilabı bunu məhv elədi və bərabər cəmiyyət yaratmağa girişdi və orada da bütün kütləvi əhalinin total savadlandırılması işi başlandı. Bu da SSRİ-nin eksperimentindən, təcrübəsindən əxz edilmiş bir bunun davamı idi, SSRİ təcrübəsinin davamı idi. Lakin burada çox vacib bir aspektə toxunmalıyıq. SSRİ-də kütləvi təhsil zamanı, kütləvi insanların yazıb oxumaq, savadlanmaq prosesi ideoloji idi. Bu çox vacib məsələdir. Bu SSRİ ideoloji bir dövlət kimi qurulmuşdu və SSRİ-də bütün istiqamətlər, elm, incəsənət, mədəniyyət, təbii təhsil, siyasət başlayacağız, sosial siyasət, başqa
bütün cəmiyyətin sahələri marksizm elmi kommunizmin, yəni marksizm-leninizm elminin elminin əsaslarına söykənməli idi. Və cəmiyyətin total ideologiyalaşdırılması, yəni ki, cəmiyyətin hansısa bir ideallara tərəf sürüklənməsi, cəmiyyətin insanların idealistik tərbiyəsi. İdeal deyəndə mən hər hansı bir pozitivi nəzərdə tutunan, pozitiv də ola bilər, negativ də ola bilər. İnsan hər hansı bir ideala inanırsa, onun uğrunda hətta həyatını verə bilərsə. Bu o demək deyil ki, bu mütləq həqiqətdir. Məsələn, Berlinin küçələrində 45-ci ildə gənc SS-çilər, 16 yaşında adamlar, məsələn, vuruşub həlak oldular. Onların, məsələn, inandığı o ideallar ideal idi. Onun uğrunda canını verdilər. Amma o demək deyil ki, o ideallar mütləq idi. Yəni, hansısa bir müsbət, yəni, ideallar saxta da olur, müxtəlifdir. Yəni, SS-də bu 22-ci, 36-cı illərdə cəmiyyətin kütləvi təhsilə cəlb edildiyi dövrdə kommunanı xatırladır və SS-də müstəsna islahatlar başlanmışdı. 36-cı ildən sonra isə böyük dəyişikliklər baş verdi. SSR-i həmin o kommunanı artıq xatırlatmırdı. SSR-i patriarxal bir cəmiyyətə çevrildi. Bu, Stalinin hakimiyyətə gəlməsi ilə bağlı idi. 27-ci ildə inqilabın əsas məhvəri olan Trotski Sovet hakimiyyətinin rəhbərliyindən uzaqlaşdırıldı və sürgün edildi. Onun ardınca SSR-nin bir növ qeyri-rəsmi baş ideologu və baş belə intellektualı Lunacharski 33-cü ildə artıq o da sürgündəki kimi Amerikada idi və vəfat edir orada. Bu adamlar və bunların ətrafında olan böyük bir qruplaşma SSR-dəki islahatların başlıca impuls verənləri idilər. Bunlar əslində dünya inqilabını hazırlaşırlar və başlıca məqsəd bir SSR-ni yaratmaq deyil, dünya inqilabı, bütün dünyanın bəşəriyyətin çevrilənməsi, yeniləşməsi idi məqsəd. Stalin məqsədi bu deyildi. Stalin məqsədi bəyan etdiyi kimi bir ölkə daxilində sosializm yaratmaq, amma əslində onun yaratdığı dövlət keçmiş Rus imperiyasının sərhədlərini bərpa etmək və patriarxal konservativ dəyərləri bərpa etmək idi. Bunun çox vacib, əhəmiyyətli fərqi var. 22-ci ildən 36-cı ilə qədər, demək olar, 36 yox, hətta bir qədər əvvələ kimi, demək olar ki, SSR-də bütün avantqard cəryanlar, incəsənətdə, elmdə, hərbi elmdə, müxtəlif sahələrdə bütün avantqard çox dəstəyə malik olurdu, böyük dəstəyə. Xüsusilə incəsənətdə SSR-i demək olar ki, bütün bu avantqard, Qərbi Avropada baş vermiş avantqard hadisələr o saat SSR-i ixrac edilirdi və dəstəklənirdi. Çünki nəyə görə? Çünki məqsəd qoymuşdu ki, əvvəlki dünya dağıdılmalıdır. Patriarxal, feodal sistemi dağıdılmalıdır, onun yerarxik pillələri dağıdılmalıdır. Bunun ətrafında baş vermiş incəsənət hadisələri, bu siyasət, bütün bu yəni, toplum dağıdılmalı. Dağıdılmaq üçün də yeni bir siyasət, yeni bir incəsənət yaradılmalı. Məsələn, bəlkə sizə təəccüblü görünəcək, Aleksandr Sergeyeviç Puşkin hamı tanıyır yəqin də burada. Hal-hazırda İndiya kimi Rusiyada onu naše vse adlandırırlar. Yəni deyirlər ki, bu bizim hər şeyimizdir. Yəni Rus dilinin, ədəbi dilinin oturuşması, Rus poetik dilinin oturuşması, hətta Puşkinin Slavar Puşkinski poeziyi, belə-belə tomlarla olan kitablar var. Yəni bu çox vacib bir mərhələdir. Sovet avantqard dövründə 22-dən 36-ya kimi Puşkin ümumiyyətlə mülkədar şairi kimi qadağan edilmişdi. Bu, fenomenal hadisədir də. Yəni, elə bil ki, bizim ölkədə bilmirəm kimi qadağan eləmək olar. Məsələn, nə bilim, bəlkə Mirzə Cəlili, yaxud Axundovu, yaxud Üzeyir Acıbəyovu. Belə bir inqilabi bir durum vardır. 36-cı ildə ilk dəfə siyasi çevrilişdən sonra incəsənətdə çevrilişlər və təhsildə çevrilişlər başlayır. İlk dəfə 36-cı ildə yanvar ayında Şostakoviçin Mtsensk qəzasının Lady Macbeth-i adlı bir operası səslənir və onun Komsomolski pravdada darmadağın edirlər. Şostakoviç SSR-də, yəni bu SSR-in ilk dövründə gənclərə çox böyük bir yatırım edilirdi. Yəni keçmiş nəslin adamları artıq yararsız hesab edilir. Yeni dünya yaratmaq üçün yeni gənclik, yeni ideyalarla, keçmişdən ümumiyyətlə zəhərlənməmiş, məsələn də total ateist, keçmiş dəyərləri tamamilə ləğv edən,
tamamilə onların əleyhinə çıxan yeni bir gənclik yaradılmalıdır və Şostakoviç də gənc bir bəstəkar kimi, çox müstəsna istedadlı bir bəstəkar kimi dəstəklənir dövlət tərəfindən. 18 yaşında məsələn simfoniyası Peterburqun Leningradın filarmoniyası, filarmonik orkestr tərəfindən səslənir. Müstəsna hadisə idi, yəni patriarxal Rus cəmiyyəti üçün müstəsna bir bəstəkar idi və birdən-birə o çox bərk vurulur. Pravda qəzetində musiqi yerinə cəfəngiyyat adlı böyük bir məqalə çıxır və bu cür məqalədən sonra adi hallarda SSRİ-də insanlar represiya olunub ölümə göndərilir. Yaxşı halda Sibirə, yəni başqa halda yoxa çıxırlar. Bundan sonra elə bir zəng çalınır və SSRİ-də dəyərlərin yenidən patriarxal istiqamətə dönməsi haqda anlayışlar başlayır. Məsələn, 37-ci ildə Puşkinin bərpası baş verir və bütün ölkə Puşkinin 100 illiyini, ölümünün 100 illiyini qeyd edir. Buradan vacib bir nəticə çıxardırıq ki, buradan Sovet ideyalarının, kommunistik ideyalarının, çevrilişçi ideyalarının deqradasiyası başlayır. Bax, məhz bu dövrdə maraqlı bir cəhət də var ki, 37-ci, 38-ci illərdə Azərbaycana da çox zərər vermiş bir hal baş verir. Bütün ölkədə vahid kirillik bir məkan yaradılır. Bu, yəni yeni ideologiyanın fikrincə ölkə birləşməli idi. Bir neçə müstəsna xalqdan başqa, yəni onların əlifbası dəyişdirilmədi. Ona görə müstəsna deyirəm. Bu SSRİ-də yaşayan gürcülər, ermənilər, almanlar, SSRİ-də Alman Respublikası vardı. Bəlkə bunu da bilən varmı? Volqa ətrafında almanların muxtar bir respublikası vardı, mərkəzdə İngiliz şəhəri idi. Almanların və bir neçə kiçik xalqın əlifbası istisna olmaqla bütün xalqların əlifbası kirilləşdirilir. Azərbaycan əlifbası bildiyiniz kimi bu zamana qədər artıq 10 il idi, 12 il idi ki, Latın əlifbasından istifadə edilirdi və bunun əsaslandırılması sadəcə siyasi deyildi, patriarxal köklərə, yəni bütün bu xalqlar artıq Latın əlifbası bir növ dünyanın, bəşəriyyətin gələcək əlifbası kimi. Yəni, bütün dünyada eyni. Hətta 20-ci illərdə Sovetlərdə Rus dilinin Latın əlifbasına keçidi haqqında böyük müzakirələr var. Bu müzakirələr 33-cü illər kimi davam etmişdir. Hətta yaradılmışdı bir neçə variant. Sonra buna getmədilər, çünki siyasətdə çevriliş baş verdi. 36-cı ildən sonra Stalinin ölümünə kimi və 20-ci qurultaya kimi SSRİ-də 56-cı ildə 20-ci qurultay baş verib. Bu dövrə kimi olan bu 20 ildə patriarxal ənənələrə qayıdış baş verir və bunun yekunu, kulminasiyası 42-ci ildə, 43-cü ildə Rus Pravoslav Ortodoks kilsəsinin rəsmi bərpası. Yəni bununla artıq bəyan edilirdi ki, Sovetlərin radikal prinsiplərindən imtina edilir. Millətçilik prinsiplərinə qayıdılır. Burada böyük vətən müharibəsində böyük rol olub. Bildiyiniz kimi, böyük vətən müharibəsi 41-ci ildə başlayıb, almanların SSRİ hücumu ilə. Birinci ili demək olar ki, təbliğat Sovet vətəndaş müharibəsinin üslubunda aparırdı. Proletar internasionalizmi, beynəlxalq fəhli hərəkatı, sonra aydın olanda ki, alman proletariyatı Hitlerə çox böyük şövqlə qulluq edir. Heç bir fikri yoxdur ki, birləşsin. Dünya proletariyatında birləşmək fikri yoxdur. Siyasət dəyişildi, patriarxal dəyərlərə qayıdıldı. Rus millətçiliyi xüsusilə gücləndirildi. Çünki qarşıda amansız bir düşmən vardı və hansısa bir ideologiya lazım idi. Burada aydın oldu ki, bu proletariya ideologiyası işləmir, çalışmır. Və Sovetlərdə yer gəlmişkən müharibədən əvvəl hətta bir neçə Lenin demişdi ki, kino ən vacib bizim kino ən vacib bir incəsənət növüdür. Kinoda Eisenstein-ə sifariş verilmişdi ki, SSRİ-nin qeyri-rəsmi baş rejissoruydu da. Sifariş verilmişdi ki, Aleksandr Nevski haqqında film çəksin. Aleksandr Nevskinin, yəni Rus çarı kimi, təbii ki, bu dövrə qədər nə adı çəkilirdi, nə tarixdə, ümumiyyətlə, Sovet tarixində bütün keçmiş Rus tarixi qəddarcasına ifşa edilirdi, tənqid edilirdi və təbii ki burada. Amma 39-cu ildə bu film çəkilir və bu filmdə Aleksandr Nevskinin müstəsna bir obraz yaradılır. T-34
teftonlarla vuruşan Aleksandr Nevski, bu da çox maraqlı mesajlar verir ki, SSR-nin özü də Almaniyaya qarşı müharibə hazırlaşmalı idi və məsələ ondadır ki, patriarxal dəyərlərə yenidən apellyasiya edilir. Və bundan sonra müharibə vaxtı da həmin Eisenstein İvan Grozny filmini çəkir. Bu da apogey idi artıq patriarxal cəmiyyətin. Çünki İvan Grozny Rus çarlarının ən möhtəşəmi kimi Stalin üçün tarixi apellyasiya idi. Stalin özü də, məsələn, özünü bir növ Rus tarixində həmin obrazda görürdü. Oğlunun, məsələn, qurban edilməsi. Yakov Cuqaşvili bilirsiniz də leytinant kimi müharibənin ilk günlərində cəbhəyə gedir və sonra əsir düşür, güllələnir almaq. Bu dövrdə təhsildə tamamilə yeni istiqamət yaranır. Əgər 22-ci ildə təhsildə avantqard cəryanlar, məsələn, incəsənət tarixində, musiqidə, ümumiyyətlə, incəsənətdə avantqard cəryanlar çox dəstəklənirdi. Məsələn, tarixdə isə bütün keçmiş tarixə çox belə mənfi və kritik münasibət vardırsa, bundan sonra dəyişilir 36-cı ildən sonra. Rus tarixində çox müsbət məqamların olduğu qeyd edilir. Rus tarixinin müsbət səhifələri, məsələn, müxtəlif xalqların Rusiya birləşdirilməsinin çox mütərəqqiş olması, sonra Avropada Rusiyanın gördüyü, məsələn, apardığı siyasət mütərəqqidir. Və burada məsələ, vacib məsələ idi ki, Stalinin və onun, təbii, ətrafındakı dəstənin fikrincə, SSR-nin ölkə kimi yaradılması üçün dominant bir xalq kütləsi olmalı idi. Bu da Rus xalqı idi və Rus dili idi. Çünki artıq dünya inqilabı etmək, dünyanın çevrilişinə nail olmaq fikri yox idi və kütlələri ona görə də bu istiqamətdə tərbiyələndirmək lazım deyildi. Təhsil dəyişdi öz kökünü, başladı ənənəvi dəyərlərə apellyasiya etməyə və 56-cı ilə qədər, demək olar ki, bu istiqamətdə getdi. Böyük vətən müharibəsindən sonra isə çox maraqlı məqamlar baş verir. Orada, ümumiyyətlə, dünya incəsənət tarixində mən musiqiçi olduğum kimi üçün musiqi haqda da danışardım. Məsələn, dünya musiqi tarixində bir-iki bəstəkarı istisna etməklə ancaq Rus bəstəkarlarının əsərləri öyrədilir. Yəni, hesab olunur ki, dünyanın çox vacib böyük hissəsini məhz öz bizim ölkənin yaradıcıları yaratmışlar. Belə bir çevrilişlər baş verir. Ona görə sonra 56-cı ildən 66-cı ilə qədər Nikita Xruşovun dövrüdür. Bu dövrlərdə islahatlara cəhd dövrü kimi. Nikita Xruşov çox sadə bir adam idi, amma başa düşmüşdü ki, SSR artıq daşlaşmış bir cəmiyyətə çevrilir, totalitar imperiyadır və manevr etmək imkanları tükənir. Mümkün bir islahatlara getmək lazımdır. İslahatlara gedildi, bəzi qadağan edilmiş yazıçılar o dövrdə, məsələn, təhsilinə icazə verildi, bəzi qadağalar götürüldü. Ona çox xırda bir islahat dövrü 66-cı ilə kimi davam etdi və 66-cı ildə Xruşovun getməsi ilə, Brejnevin gəlişi ilə yenidən daşlaşma prosesi baş verir. Buna Zastoy adlı bir dövr deyirlər hətta. Doğrudan da adına layiq bir dövr idi. Bu dövrdə SSR-i artıq, demək olar ki, bütün pasiyanar enerjisini itirmiş bir cəmiyyətə çevrildi. Məsələn, mən özüm təhsil illərimi bir qədər sonraya, 70-ci illər yox, 80-ci illərə təsadüf edir. SSR-nin təhsilində elə bir ehtiyac da yox idi artıq. SSR-nin, məsələn, 85-ci ildən sonra artıq agoniya son dövrüdür. Agoniya dövrüdür. Artıq SSR-i parçalanıb məhv olan bir belə varlığı xatırladırdı. Amma yenə də o qadağanlar davam edirdi. Məsələn, mənim təhsil aldığım konservatoriyada bizim gözəllik meyarları kimi yalnız klassik əsərlər, klassisizm və romantizm və sovet bəstəkarları. Yəni, ən uzağı 20-ci əsrin 30-cu illərinə qədər yazılmış musiqi bununla kifayətlənirdi. Bundan sonraki nəinki artıq qadağan idi, artıq qadağan deyildi. Yəni, bunun üstündə adamı güllələmirdilər, Sibirə göndərmirdilər. Amma artıq həmin o qadağan üzərində yetişmiş böyük bir nəsil var idi. Hansı ki, dünyadakı avantqard hadisələrdən xəbəri yox idi, ümumiyyətlə. Professora var idi ki, hansı ki, ümumiyyətlə, 20-ci əsrin 20-ci illərində, 30-cu illərində, hətta 50-ci illərində, 60-cı illərində Avropada incəsənətdə nə baş verdiyinin xəbəri yox idi. Və bunu bilmək də istəmirdi.
və kütləşmiş, daşlaşmış bir, bu artıq ideoloji də deyildi, bu artıq ətalətlə davam edən çox ağır bir proses idi. Hansı ki, gənclərin inkişafını çox ləngidirdi. Mən sizə deyim ki, məsələn, incəsənət tarixində bu çox böyük zərbə vurdu. Tarix haqda danışmıram, tarixi anladınız necə dəyişilir də, siyasi prioritetlər dəyişilir və tarix elmi dəyişilir. Bilmem, kim demişdi, deyəsən Churchill'in sözü idi, demişdi ki, Rusiyanın çox müstəsna bir cəhəti var, onun gözlənilməz keçmişi olur. Başqa ölkələrin gözlənilməz gələcəyi ola bilər də, məsələn, qeyri-adi gələcək, məsələn, Gürcüstanın gələcəyi birdən-birə dəyişdi, Saakashvili gəldi, nəsə islahatlar etməyiz. Rusiyanın isə keçmişi birdən dəyişə bilər. Məsələn, biz 100 ildən sonra bilə bilər ki, Putin islahatçı deyilmiş, konservator imiş, yaxud Medvedev, məsələn, başa düşürsünüz, belə-belə hadisələr baş verir Rus tarixində. Ona görə biz də əlbəttə bütün SSR xalqları kimi Rus o tarixin ümumi də SSR-in tarixini öyrənirdi və bu tarix çox belə ambivalent idi. Çox tez-tez dəyişə bilirdi. 20-30 ildən bir dəyişilirdi. Mən sizə sonra Brejnevin dövründə Stalinin adı bağlandı ümumiyyətlə. Stalin sadəcə adı keçirdi. Bu haqda danışılmırdı. Təbii ki, 70-ci, 80-ci illərdə tarixdə ümumiyyətlə SSR-də baş vermiş qulaq, ölüm düşərgələri, totalitar rejim haqda heç bir bilgi verilmirdi. Təbii ki, verilə də bilməzdi. Qadağanlar davam edirdi. Sizə bir qədər, yəni şəxsi xatirəm üçün üzr istəyirəm, konservatoriyada təhsil aldığımız illər haqda danışardım. 20-ci əsrin sütun hadisələrindən biri iki avangard olub da, yəni tək musiqidə deyil. Biri 20-ci illərin avangardı Qərbi Avropada, biri də müharibə sonrakı avangard, 50-60-cı illərin avangardı. 20-ci ilin avangardı birinci dünya müharibəsinin kəskin nəticələri, çox ağır nəticələrində protest kimi, klassisizmə, klassik dəyərlərə, patriarxal dəyərlərə, milli dəyərlərə, bu anlayışlara protest kimi çıxmışdı. Tamamilə bir protest kimi və Avropadakı bütün o klassik meyarları, klassik kanonları incəsənətdə yeni gənclik dağıtmağa meyilli idi. Çünki bu klassik kanonlar ölümə gətirdi. İkinci dünya müharibəsindən sonraki avangard isə bir qədər başqa yöndə məşhur Teodor Adorno'nun bir sözü vardı ki, filosof və musiqişünası idi. Ki, demişdi ki, Auschwitz-dən sonra musiqi yazmaq mümkün deyil artıq, bu cinayət olardı. Yəni, Auschwitz-dəki kameralardan sonra incəsənət mümkün deyil. Yəni, bu da orada ümumiyyətlə patriarxal dəyərlərin, yəni nasional sosializmdə sol kəskin belə reaksiyon sağ patriarxal dəyərlərə apeliyasiya edən qüvvə kimi bunun günahkarı idi. Ona görə uzun müddət Avropada bu patriarxal dəyərlər öz yerindən oynadı, öz mənasını itirdi. Klassisizmə artıq apeliyasiya edilmirdi. Bizdə isə bu qadağanların sayəsindən nə birinci avangarddan, nə də ikinci avangarddan, təəssüf ki, bizim mütəxəssislərin ümumiyyətlə xəbəri yox idi. Bizim mütəxəssislərin bilgiləri 30-cu illərin, Stalin 36-cı ildən sonraki həmin dövrün Stalin meyarları ilə ölçülürdü. Və onların musiqi haqqında son məsələn fikirləri bu idi ki, Sovet Şostakoviç, Prokofiev, hansı ki sonradan Avropadan gəlmişdi, yeri gəlmişdi. Və bu insanların başqa sahələrdə də belə idi. Memarlıqda da belə idi, təsviri incəsənətdə də belə idi, sizə deyim ki, ədəbiyyatda da belə idi. Və bu Sovet mütəxəssislərinin kəskin surətdə dünyadan təcvid edilməsinə gətirdi. Bizim hamımız, məsələn, o dövrdə 80-ci illərdə təhsil edən gənclik kimi dünyadakı, məsələn, meyllərdən demək olar ki, xəbərimiz yox idi. Bunu da nəzərə alaq ki, o dövr axı tamamilə qapalı bir imperiya idi. Sərhədlər tamamilə qapanmışdı. İndi, məsələn, istənilən xarici dövlətə əlbəttə maliyyəsi olan çıxa bilir. Maliyyəsi olmayan isə demək olar ki, limitsiz imkanlara malikdir. Sosial şəbəkələr var, YouTube var. İnformasiya əldə etmək heç bir problem deyil indi. Bəlkə sizin üçün təəccüblü görünə bilər, məsələn ki, indi istədiyiniz kitabı əldə eləyə bilərsiniz, istədiyiniz musiqi parçasını dinləyə bilərsiniz, istədiyiniz filmə seyr edə bilərsiniz. Yəni, çətin bir iş yoxdur. Uzağı bir gün, iki gün axtarış edib, siz tapa bilərsiniz bunu. O dövrün Sovet ənənəsi isə qapalı bir cəmiyyət idi və ona görə də
Sovet təhsilinin çox acı nəticələri olmuşdur. Bizim, hər halda bizim nəsil üçün bu nəticə çox ağır təsirini indiyə kimi göstərməkdədir. Mən sizə konkret misallar da keçə bilərəm, amma yəqin ki, ehtiyacı yoxdur.